sanki elə bir Praqadayam, Polşadayam, amma əslində öz məmləkətimdə gözəl Bərdə şəhərindəyəm. Əslində hər bir şəhərin otel mədəniyyəti onun inkişafından xəbər verir. Bərdə şəhərində 3 ay bundan öncə gözəl bir Buta adlı otel insanların xidmətinə, ixtiyarına verildi. Amma bugün elə Buta otelinin nəzdində Magnolia restoranı istifadəyə verilir. Magnolia çiçək deməkdir və hər bir kəsi çiçəkli Bərdəyə dəvət edirik. Burada gəlin, dincəlin, istirahət edin və zövq alın. Gözəl Bərdə şəhərindəyik, qəhrəman Bərdə şəhərindəyik, qədim Bərdə şəhərindəyik. Hamı bilir ki, bugün may ayının 28-idir. Və təsadüfü deyil ki, biz də məhz bugünkü gün bu işimizi planlaşdırdıq. Bəli, bu təqvim düz 106 il əvvələ qaytarır bizi. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 106 illiyi. Azərbaycanın müstəqilliyi günü məhz bugünə təsadüf edir. Bizim üçün həyatını verən həmin o igid oğullarımıza, şəhidlərimizə onların ruhu qarşısında bəşəyib bir dəqiqəlik sükutla yad edək. Salam, əziz və doğma bərdəlilər, dəyərli qonaqlar. Bax, bu təntənə, bu gözəl məkanın araya ərsəyə gəlməsi cənab prezidentin sahibkarlığın inkişafı yolunda yandırdığı yaşıl ışığın, həyata keçirdiyi möhtəşəm tədbirlərin, qayğı və diqqətin məntiqi nəticəsidir. Yaşasın prezidentimiz İlham Əliyev. Sağ olun, hoş geldiniz. Siz sağ olun, teşekkür ederim Nazım Bey.